Azərbaycan sərhəd mühafizəsinin yaranmasının 102-ci il dönümü münasibəti ilə Dövlət Sərhəd Xidmətinin rəhbərliyi və şəxsi heyəti Fəxri Xiyabanda Ulu Öndər Heydər Əliyevin xatirəsini ehtiramla anıb, məzarı önünə əkilil və gül dəstələri qoyub. Sonra görkəmli oftalmoloq, akademik Zərifə Əliyevanın xatirəsi hörmətlə yad edilib. Şəhidlər Xiyabanında Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda mübarizədə həlak olmuş igid oğulların xatirəsi anılıb, əbədi məşəl abidəsinin önünə əkilil qoyulub. Daha sonra Dövlət Sərhəd Xidmətinin aparatında təntənəli mərasim keçirilib. Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başlayan tədbirdə Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyev çıxış edərək, sərhədçilərin 44 günlük haqq savaşında da Müzəffər Ali Başkomandan tərəfindən qoyulmuş döyüş tapşırıqlarını uğurla yerinə yetirmələrini, göstərdikləri qəhrəmanlıq və igidlik nümunələrini qeyd edib. Tədbir zamanı zabitlərə ali hərbi rütbələr təqdim olunub. 44 günlük döyüş əməliyyatlarına yüksək peşəkarlıqla rəhbərlik etmiş, şəxsi igidlik və şücaət göstərdiklərinə görə təltif olunmuş hərbi qulluqçulara orden və medallar təqdim edilib. Bundan başqa tədbir çərçivəsində Dövlət Sərhəd Xidməti rəisinin silahlı qüvvələrin ehtiyatına buraxılmış sabit müavinləri General Leytenant Azad Ələkbərov və General Leytenant İsmail Əşbərov Dövlət Sərhəd Xidmətinin döyüş bayrağı ilə vidalaşıb.